Hər vaxtınız xeyir. Biz Avropa Parlamentinin müəyyən dairələrinin Azərbaycana fob yanaşmalarını irəliləmək üçün insan hüquqları kimi ülvi dəyərlərdən sui-istifadə etməsinə razı ola bilmərik. Bu cümlə Qərbi Azərbaycan icmasının Avropa Parlamentinin məlum qətnaməsinə qarşı bir etiraz nidasıdır. Və bu istiqamətdə danışmaq niyyətimiz var. Məhz Qərbi Azərbaycan icmasının Avropa Parlamentinin Azərbaycana qarşı qəbul elədiyi qətnaməyə öz cavabını verir və bu qətnaməni konkret olaraq məhz Qərbi Azərbaycan icmasının elə qətnaməsini oxuyanda başa düşmək olur ki, konkret olaraq Avropa Parlamentinin Azərbaycana qarşı qəbul elədiyi qətnamənin faktiki olaraq hər bir cümləsində yalan var. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Qərbi Azərbaycan icmasının sədr müavini, millət vəkili Ramil Həsən Realin TV-də qonağımızdır. Ramil müəllim, hər vaxtınız xeyir, hoş gəlmisiniz. Hər vaxtınız xeyir, bayramlarınız da mübarək olsun qarşıdan. Sinan Vahəb, çox sağ olun. Həqiqətən də mənim üçün əslində qalsa çox vacibdir ki, Qərbi Azərbaycan icması Avropa Parlamentinin bu qətnaməsinə öz qətnaməsi ilə cavab verdi. Bəyanatı ilə cavab verdi. Və bu həm Qərbi Azərbaycan icmasının artıq real gücə çevrilməsini göstərir. İkinci bir tərəfdən Avropa Parlamenti çox gözəl başa düşməlidir ki, söhbət təkcə heç də hər şey onların düşündüyü kimi yox, təsəvvür etdikləri kimi deyil. Təsəvvür də etmirlər. Sadəcə olaraq bunun bir yalan olduğunu və iftira olduğunu Qərbi Azərbaycana qarşı və ümumiyyətlə Azərbaycana qarşı, Azərbaycana fobiya, Türkiyə fobiya, İslama fobiya təəssüf ki, ümumiyyətlə Avropa Parlamentində, Avropa ölkələrində, xüsusilə də Fransada çox son dövrlərdə sürətlə vüsət almaqdadır. Bu da onların obyektiv informasiya sahib olmalarına baxmayaraq, subyektiv rəy ortaya qoymalarına şərait yaradır. Yəni, bu çox önəmli və vacib faktordur. Niyə? Çünki biz əgər elə bilsək ki, bunlar ümumiyyətlə məsələnin reallığından, Qərbi Azərbaycanların 88-ci ildə orada qovulmalarından, onlar bizim hüquqlarımızın və azadlıqlarımızın Ermənistan hökuməti, bilavasitə Ermənistan tərəfindən tapdalanmasına xəbər yoxdursa, bu absurd olur. Hər şeydən məlumatları var, hər şeylə bağlı da geniş informasiya sahibdirlər. Sadəcə, ikiyüzlülük, riyakarlıq və beynəlxalq münasibətlər sistemində bir şeyi bilə-bilə gizlətmək texnologiyasından özlərinin maraqları naminə istifadə edirlər. Bu baxımdan da əslində qalacaq hesabat 15 mart tarixində olan bir hesabatdır. 15 mart tarixində ortaya qoyduqları hesabat Avropa Birliyi və Ermənistan münasibətləri ilə bağlı olan geniş, böyük bir hesabatdır. O hesabatda onlar sadəcə Azərbaycana və Qərbi Azərbaycana qarşı hücuma keçmirlər. Eyni zamanda Türkiyəni də erməni soyqırımında iddiam edirlər. Yəni, dolayısıyla yenə deyirəm, burada görürsünüz mü, hədəf kimdir? Azərbaycan və Türkiyə. Və eyni zamanda Qərbi Azərbaycanlılar. Maraqlı bir faktı qeyd edeyim. Yəqin ki, bizi izləyənlər, Real TV izləyiciləri bunu bilmirlər. 1988-ci ildə biz, mən də içində daxil olmaqla, Ermənistandan, indiki Ermənistan ərazisindən qovularkən xatırladım ki, Avropa Parlamenti yenə bir bəyanat qəbul etmişdi. 88-ci ildə, 35 il bundan əvvəl. Və o bizim bəyanatda da, indiki yayımladığımız Qərbi Azərbaycan icmasının bəyanatında da onunla bağlı məlumat var. Orada da ikiyüzlülük, orada da riyakarlıq göstərib, 35 il bundan əvvəl vermiş olduğu bəyanatda da biz qovulduğumuz halda bizi günahkar çıxardıb Ermənistan haqlı çıxartmaq üçün olan bir bəyanat sərgiləyirlər. İndi gəlin təsəvvürləyək, 35 il bundan əvvəl belə bir subyektiv və tamamən reallıqdan uzaq bəyanat qəbul edən bir qərbi Azərbaycanlıları öz yurdundan, yuvasından qovan Ermənistan haqla çıxartmağa çalışan Avropa Parlamentindən 35 il keçdikdən sonra sözün doğrusunu düşünmək gərəkirsə, fikirləşirdi ki, artıq reallıqlar dəyişib. Müxtəlif bölgəmizdə, regionumuzda fərqli yeni proseslər cəriyan edir. Əlbəttə ki, kartlar da yerini dəyişib, siyasi kartlar, Sovet İttifaqı dağılıb, başqa bir çox proseslər baş verib. Yəni, bu müasir və sürət inkişaf edən dinamizm fonunda yəqin ki, belə düşünürdük, Avropa Parlamenti ən azından real olmasa da reallığa yaxın bir mövqə sərgiləyə bilər. Amma təəssüf ki, biz bir daha şahidiyik ki, siz də, biz də hamımız görürük ki, onlar bu riyakarlığın içindən çıxa bilmirlər və yenə deyirəm, bütün proseslərin altını hesablasaq, içindən Fransa çıxacaq. Yenə də. Bəli. Niyə? Çünki bu Fransanın ümumiyyətlə illər boyudur Ermənistana forpoz kimi istifadə etmək. Ermənistan lobbisinin Fransanı, Fransanın isə Ermənistanı bir növ alət olaraq istifadə etmək artıq ənənə halını alıb. Və bu baxımdan da baxdığımız zaman Azərbaycana qarşı qərəzli siyasət yürüdülməsinin Avropa Birliyi ilə bağlı ki, əslində gəlin belə düşünürək İlqar müəllim, Avropa Birliyinin bugünkü reallıqlar nəzərə alındığında Azərbaycanla münasibətlərinin korlanması nə dərəcədə doğrudur Avropa Birliyinin özü üçün?
Kulağının dibinde komşulukta büyük bir muharebe devam etmektedir. Yüz binlerle insan hayatını yitirmektedir. Ve o proses devam edir. Ukrayna-Rusya krizi. Ve bundan bağlı Avrupa Birliği özünü tamamen Rusya'dan vaktiyle asıl olan neft ve gaz asılığından kurtarmak için alternatif mənbələr aktarır. Avrupa Birliği'nin yüksek vəzifəli şəxsləri ki, oyunların içerisinde Charles Michel ve diğerleri de vardır, Azerbaycan'la bağlı çok hoş niyetli fikirlerini ve reallığa yakın fikirlerini ifade etmeleri ile beraber fonda Avrupa Parlamenti tamamen riyakarlıq ve Qərbi Azerbaycan hüquqlarını tapdalayan, Qərbi Azerbaycan'ın haklarını geri dönüşümüzle bağlı olan bizim tarixi ve insan hüquqları cəhətdən verilen haklarımızı görməməzlikdən gelmeye çalışır. Ve sizin de dikkat ettiğiniz gibi en ülvi haklar olan insan hüquqlarıyla bağlı olan haklardan su istifade edip bizim əleyhimizə kampanya yapmağa çalışır. Ve biz de bəyanatımızda vurguladığımız için biz Qərbi Azerbaycan icması olarak biz ondan önce de bilirsiniz ki Avropa Şurası Parlament Asambleyasına bir məktub yollamışdıq. Avropa Birliği Şurasının sədri Charles Michel'e müraciətimiz vardır. Ondan önce bəyanatımız Birleşik Milletler Təşkilatının Təhlükəsizlik Şurası tarafından artık yayılıb. Qayıdış konsepsiyamıza sahibik. Ve Cənab Prezident İlham Əliyevin Türk Dövlətləri Təşkilatının Fövqəladə Sammitində, Ankara'da keçirilən Fövqəladə Sammitində de ifade ettiği kimi, her bir Qərbi Azərbaycanlının evine, yurduna, yuvasına, tarixi torpaqlarına dönmək onun haqqıdır. Madem ki, Ermənistan tərəfi ve onun havadar olan Avropa Parlamenti belə bir tamamen absurd, yalan, iftira dolu bir hesabat təqdim edirsə və Qərbi Azərbaycanlıların geri dönüşümünü və bizim hüquqlarımız şübhə altına alırsa, o zaman sual olunur. 25 min Qarabağdakı ermeni ilə bağlı nihai hayaşı salır. Madem ki siz 25 min erməninin haqqı, hüququ, güya ki onların Azərbaycan təhlükəsizlik və qarantiyası verilməsini onlar inanmırlar. İnanmadıkları üçün biz buraya Avropa Birliyinin hesabatından deyirəm. Beynəlxalq sülh məlamlı missiya göndərməliyik. Onların təhlükəsizliyi, qarantiyası, təmin, zəmanət altına alınmalıdır. Çox gözəl, əzizlərim. Madem siz bundan bağlı iddialarınızı ortaya koyursunuz ki, halbuki Azərbaycan dövləti Ermənistanla fərqli olaraq monoetnik dövlət deyildir, o zaman mən də sual verirəm. 500 min Azərbaycanlıların geri qayıdışıyla bağlı biz niyə Ermənistana güvənməliyik? Biz de o şəkildə Ermənistanla masaya oturmaqla bərabər bizim hüququmuzun, haqqımızın, ləyaqətli geri qayıdışımızın və orada yaşamağımızla bağlı olan tələblərimiz içərisində beynəlxalq, sülh məlamlı qüvvələrin Ermənistan ərazisində yerləşdirilməsini tələb etməkdəyik. Öz istədiyimiz qüvvələr. Bəli, bir və bizim siz demirsiniz ki, biz istədiyimiz qüvvələr. Çox gözəl, biz də istədiyimiz qüvvələri gəlin, başa-baş eləyək. Niyə bundan qaçırsınız? 25 min erməninin haqqı haqq ola bilir də, 500 min Azərbaycanlının, sırf Azərbaycanlı olduğu üçün deportasiya məruz qalmış Azərbaycanın haqqı niyə haqq olmur? Bunları çox belə bilirsiniz, o qədər ikiyüzlülük siyasət yürüdürlər ki, amma mən əminəm ki, bu kağız parçasından başqa yenə bir şey olmayacaq. Hesabat 88-ci ildə qəbul etmiş olduqları hesabat bugünə qədər nə effekt verdi ki, indi də qəbul etmiş olduq hesabat o effektə bir təsir göstərsin. Amma hər halda vaxtda nəzərə almaq lazım. Bəlkə də ola bilsin 88-ci ildəki hadisələr onlara elə də ciddi göstərilməzdi və bir məqam nəzərə alaq ki, həmin dövrdə onların istədiyi kimi Ermənistan üstün idi. Amma bu şübhəsiz, Ermənistan deyil, çox... Biz elə ona görə də... Hindistan aşağıdadır. Çilqəməm, çox doğru deyirsiniz. Biz də ona görə deyirik ki, şərtlər dəyişib, reallıqlar tamamen fərqlidir. Bugünkü şahmat taxtasındakı oyuncuların güclü və güçsüz mexanizmasını yerləri dəyişib. Azərbaycan bugün güclü pozisiyondadır. Azərbaycan hər cəhətdən sadəcə güclü pozisiyonda deyil. Azərbaycan beynəlxalq hüquq cəhətdən güclü pozisiyondadır. Azərbaycan heç bir beynəlxalq hüquqdan kənara çıxan bugünə qədər bir addım belə atmayıb. Azərbaycan heç bir ölkənin torpağını işğal eləməyib. Azərbaycan heç bir milləti sırf o millətə sahibdir deyə ölkəsindən qovmayıb. Ermənistan isə Azərbaycanları mənim də ailəm daxil olmaqla, mən də daxilim uşaqlıqda mənim torpağımdan, yurdumdan, yuvamdan didərgin salıb. Mən bugünə qədər babalarımın qəbrini ziyarət edə bilmirəm. Bugünə qədər mən bəyanatda da qeyd olunduğu kimi madem Avropa Parlamenti ədalətli mövqe tutmağa çalışır, birinci növbədə şərait yaratsın, gedək üzdədə baba torpaqlarımızı görə bilək. Bunun təhlükəsizliyin qarantiyasını versin. Və şübhəsiz ki, biz eyni zamanda Avropa Parlamenti vurğuluyor ki, sülh və əminamanlığın bölgəyə gəlməsi naminə bizləri əməkdaşlıq etməyə çağırır. Sanki əməkdaşlıqdan biz qaçırmış kimi bir fon yaratmağa çalışır. Əməkdaşlıq etməyə biz elə dünəndən razıyıq da. Bəs ona görə Paşinyan hökumətinə məktub yolluyuruq. Avropa Birliyinə məktubu bizi yollamışıq. Hətta Avropa Birliyinin güya dırnaqarası nə missiyasıdırsa, Ermənistan gətirib sərhəddinə yığıb 200-ə yaxın, o missiyaya belə, missiyanın nümayəndəliyinə, rəhbərliyinə belə məktub yollayaraq məsələlərdə obyektiv olmağa çağırmışıq.
müzakirələr masasına oturmağa hazır olduğumuzu bəyan eləmişik. Yəni masadan qaçan və yaxud da ki sülhün, təhlükəsizliyin, əminamanlığın təmin olunması ilə bağlı düşüncələrdən belə deyim imtina edən biz deyilik. Biz tamamən və bir də qeyd edirlər ki, güya ki bizim geri qayıdışımız Paşinyanın da tamamən bir açıqlaması var ki, biz güya Ermənistandan ərazidir. Əzizlərim, beynəlxalq təşkilatlar və beynəlxalq təcrübə üzrə istəyirəm sahib olan adam çox gözəl bilir ki, icma bir ölkədən ərazi deyə də bilməz. Mən biz icmayıq. Biz bir ölkənin ərazisi ilə başqası nə bilim nə ilə nə işimiz var? Biz icma olaraq Ermənistanın ərazisini bugünkü sərhədləri çərçivəsində tanımasaydıq, Ermənistan hökuməti ilə masaya oturmaqla bağlı müraciət etməzdik herhalde. Demək ki biz bugünkü reallıqları qəbul edərək, tarixi torpaqlarımız olmasına baxmayaraq, toponimlərin 95% Azərbaycan toponimli olmasına baxmayaraq biz reallığı qəbul edib Ermənistandakı tarixi torpaqlarımıza geri dönmək istəyirik. Demirik ki onu götürün verin Azərbaycana. Evə gəlmə, gəlmə. Evimizə qayıtmaq istəyirik. Yurdumuza, yuvamıza qayıtmaq istəyirik. Bu mənim haqqımdır. Mənim atamın, anamın bugün haqqın rəhmətinə qovuşmuş milyonlarla insanın haqqıdır. Bu haqqları niyə tapdalayırsınız? Ona görə də biz o dediklərə əgər məsələnin son cümləsindəki ki bizi sülhə danışığa səsləyirlər regiondakı maraqlı qüvvələri biz ona dönəndən razıyıq və razı olduğumuzda Avropa parlamentindən və yaxud da ki arzu edən bütün digər qüvvələrlə əməkdaş çıxıq etməyə hazırıq. Yetər ki bizi qanun və hüquq ləyaqətli şəkildə geri qaytarılmağa şərait yaradılsın. Bizim haqlarımız, hüquqlarımız təmin olunsun. Rahim əm, dediniz ki, məhz Avropa parlamenti obyektiv informasiya malikdir. Obyektiv informasiya malik olan və özünü obyektiv tərəf kimi göstərməyə çalışan Avropa parlamentinin belə bir addımı əslində qalsa qeyri-obyektivlikdən xəbər verir. Əlbəttə, mən onu az öncə vurguladım. Və belə olan halda, bu o demək deyil ki, hər bir halda onların sadəcə olaraq, məndə belə bir təəssürat yanır ki, hazır şablon qətnamə mətnləri var. Bu mətnlərdə yalnız istifadə etmək müəyyən əlavələr və düzəlişlər edərək standart anı beyni vergülü nöqtəyə dəyişməklə. Yəni beynəlxalq təcrübədə belə şeylər mümkündür. Çünki mən də uzun müddət diplomatik xidmətdə işləmişəm. Təbii ki bunu istifadə edə bilmələri mümkündür. Amma bunu hansı formada və necə hazır edirlər o detalları biz bilə bilmərik. Amma ümumi rəyə sahib ola bilərik. Bunu mən sizinlə bölüşmək istəyirəm ki belə bir şey etimad mümkündür. Bir. İkincisi, yenə deyirəm, biz bunun dərinliklərinə geçsək ki, yəqin ki, əminəm ki, Azərbaycan Respublikasının müvafiq strukturları, Xarici İşlər Nazirlikləri, Nazirliyimiz, onun strukturları bu proseslə məşğullar. Həm görəcəklər ki, mənim şəxs düşüncəmdir, yenə altından Fransa çıxır. Həmişəki. Çünki həmişəki kimi Fransanın gedib öz Korsika ilə bağlı problemini həlləmək yerinə, Əlcəzairdən üzr istəmək yerinə, milyonlarla insanı, müsəlmanı, müsəlman və ərəb Əlcəzairli deyə qətl etməsinə və Afrikalıları müstəqilliklərini tamamən zərbə altına qoyması ilə bağlı bu Macronun son Afrika səfərində xatırlayırsa hətta Afrikanın bir ölkəsinin prezidenti ilə bir mübahisəsi də düşdü. Və bütün bunlarla hamısından bağlı Fransa öz məsələlərlə məşğul olmaq yerinə tamamən burnunu çox üzr istəyirəm ifadəmə görə özünü aid olmayan məsələlərə soxmaqdadır. Avropa parlamenti və digər beynəlxalq təşkilatlar, cümlə fikrimi tamamlamaq istəyirəm. Əgər obyektiv mövqe sərgiləmək istəyirlərsə, o zaman real və obyektiv arbitr roluna çıxış etməlidir. O zaman Azərbaycan da, o zaman Qərbi Azərbaycan icması da onlara inanacaq, güvənəcək və birlikdə və bərabər əməkdaşlığa dəfələrlə bəyan etdiyimiz kimi hazır olaraq bu proseslərdə var olacaq. Fransa imkan verəcək onlar normal arbitr olmağa. Məsələ ilə ondan ibarətdir ki, Fransa bunu imkan verməyəcək təqdirdə biz cənab prezidentin qeyd etdiyi kimi onların arbitrliyini və yaxud da ki vasitəçilik missiyasını qəbul etməyəcəyik. Və nəticə olaraq? Və nəticə olaraq Qarabağ torpaqlarını necə ki biz düşmən tapdağından Fransanın onun bunun müdaxiləsi olmasına baxmayaraq beynəlxalq hüquqa riayət edərək aldığımız kimi əminəm ki yenində sonunda haqq bizim tərəfimizdə olduğu üçün beynəlxalq hüquq bizim tərəfimizdə olduğumuz üçün biz haqqı və ədaləti müdafiə edən yenə güclər və qüvvələr dünya miqyasında bizim səsimizi eşidəcək və biz Qərbi Azərbaycan icması olaraq ləyaqətli və sülh şəraitində qarşılıqlı haqlarımızı, hüquqlarımızı təmin edərək torpaqlarımıza indiki Ermənistan ərazisindəki torpaqlarımıza mütləq və mütləq qayıdacaq. İki variant var. Hər ikisindən istifadə etmək mümkündür. Siyasi və aydın məsələdəki güc yolu. Bilirsinizmi, Qərbi Azərbaycan icması olaraq biz güc yolu ilə bağlı hər hansı bir mövqe sərgiləməmişik. Bizimki sülh yoludur. Çünki biz Ermənistandakı torpaqlarımıza qayıtmaq istəyirik. Güc yolunu isə Azərbaycan Dövləti Respublikası lazım olan anda düşmənin başını əzmək və torpaqlarımızın ərazi bütövlüyünün təminatını qarantin altına almaq üçün həyata keçirmişdir. Ehtiyac olarsa yenə də keçirəcəkdir. Minnətdaram Sərabi mənim. Çox sağ olun. Uğurlar. Sağ olun. Qərbi Azərbaycan icmasının sədr müavini, millət vəkili Ramil Həsən Real İntervüdə qonağımız idi. Salamat qalın. Əsas oldu.